Salam, hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, hündüşkalarımı istədim çəkəm, sizə görsədəm. Yadınızdadır mı, 5 dənə hündüşka almışdım. 5-i də bax durur. İndi mənim gözümün qabağımda böyüklər deyəm, elə gəlmir ki, böyüməkləri. Yəni siz hiss edirsiniz böyüklər, yoxsa yox. Yani bu hündüşkaları elə belə aldım. Yani həm belə deyərdim, prinsipə ki, o müəyyən insanlar deyir ki, gedib onun bunun hündüşkasını çəkir. Öz hündüşkası yoxdur, hündüşka heç baxadında deyil. Aldım ki, bax, budur. Mən baxanda sən haradaydın. Neyse. Yani həm özü səhv məlumatlar verir, qazı görsədib yeri Kuban Linda qazını da belə deyir, xalmaqordur. Xalmaqorun balası 50-60 manat, onu sən 5 manat alarsan, gör bu insanda şur kəsmir. Yəni ağlına gəlmir ki, bu xalmaqorun balası 50-60 manatdır. Bunu 5 manata kim verər? Deyir, bu qazlar xalmaqordur, bu şeydir, neysə. Yəni bütün səhv məlumatlar verir, tək mən yox, bir çox kanallarda da onun səhv məlumatları haqqda məlumat verirlər. Mən də deyəndə nəsə acı gəldi ona. Nəysə, özünü də bir şey hesab edir ki, yəni bu nəsə bilir, filan, beş məkan da heç nə də bilmir. Ümumiyyətlə, o şəkərli yemin, nə bilim, o yemişli yeminin sahəsində düzüyə baxır, düzən şişirdir, bir ay baxıb satır, elə bilir ki, bu nəyəsə baxır. Nəysə. Belə, bax hündüşkaları görürsünüz, qəşəkdə böyüyürlər. Deməli, əzizlər də bunlar yerli hündüşkadır. Sözün düzü, bunlar istəyirəm, satam yerlərindən o Kanadanın şey hündüşkası alam, bronza. Ya Kanada, ya bronza, indi bilmirəm. Çünki məndə inkubator olduğundan bunlar indi 15 yumurta, 17 yumurta yumurtlayıb yatacaqlar ancaq. O Kanada'da, bronzada ve diğerleri çok belə deyərdim də, yumurta verir. Ona göre onlardan çok bala götürmək olar. Bunları isə istəyirəm el-eləyə satam, yəni yerlərinə onu alam. Hələ bilmirəm. Yəni bak burada görürsünüz, qara da var içində deyil. Külümtülüdür qara, yeki böyüyəndə qara olacaqdır. Dümmaq da var, ağlı qaralılar da var. Yəni bunlar yerli hündüşkadır. İndi bilmirəm, ya o ağlardan alacağım Kanada ya da bronzalardan. İndi görək. Belə izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Həmçinin Kənd Heyvanları kanalına da abunə olun. Lal Ördəklər TV kanalına da abunə olun. Yəni sabahdan etibarən gözəl videolar gəlir hər iki kanalda. Həmçinin Quşlar TV-yə də abunə olun. Videoları like qoyun və axırıncı videoların altından yəni rəylərinizi yazın, suallarınızı verin. Yəni vacib suallarınızı, yoxsa elə yəni necə gəldi sual xatirinə söz yazmayın orada. Əsas sualları, çünki çatdıra bilmirəm, siz çoxsuz mən tək, ona görə çatdırmaq olmur. Belə, bu qədər əzizləyicilər, yenə də hər kəsə təşəkkürlər, kanallarımıza da abunə olmağı, videolarımıza da like qoymağı unutmayın və gələn görüşənə dək.